Halkımız, milletimiz günü günden inkişaf edir. Devletimizin gördüğü bu güzel işler, bu zaferler elbette bir Azerbaycanlı kimi hamını, senet adamlarının o cümleden bizleri sevindirir, gururlanır ki ne yaxşı ki biz Azerbaycanlıyıq. Ulu Önder demişken həqiqi mənada hamımız fəxr edirik ki Azerbaycanlıyıq. Mən fürsətdən istifadə edib karşıdan bizim dünya Azerbaycanlıların həmrəli günü münasibətiyle dünyanın her bir yerinde yaşayan Azerbaycanlılarımızı təbrik edirəm. Show TV Plus'a da müvəffəqiyyətlər arz edirəm. Yəni 24-cü ildən bu kanal çox aktiv şəkildə xalqın, millətin xidmətində olacaq.